Şəkinin Kövbər Zəyəzid kənd ərazisində ağır qəza qeydə alınıb. 35 yaşlı Emin Rəsulzadənin idarə etdiyi Kia Sport 2 markalı avtomobil yoldan çıxaraq aşıb. Nəticədə sürücünün həyat yoldaşı 40 yaşlı Səbinə Rəsulzadə və oğlu 3 yaşlı Eldar Rəsulzadə hadisə yerində ölüb. Sürücü və onun qızı 9 yaşlı Nəzrin Rəsulzadə müxtəlif dərəcəli bədən xəsarətləri ilə mərkəzi xəstəxanaya yerləşdiriliblər.